Zəlimxan Yaqub, Azərbaycan oxusun. Bugün mənim ürəyim Azərbaycan boydadır. Ürəyim Azərbaycan, bütün cahan boydadır. Mənim müstəqilliyim, mənim ən böyük arzum, ən ulu niyyətimdir. 90'ın yanvarında axan qızıl qanımdır. Əqidəm, məsləyimdir, dinimdir, imanımdır. Dünyanın ən bahalı sərvətindən, zərindən, ləlindən, daş qaşından, ən böyük gövhərindən. Mənim müstəqilliyim min, min dəfə bahadır. Dönüş yoxdur geriyə, üzümüz sabahadır. Əgər sən doğrudan da millətin oğlusansa, ruhunla, varlığınla torpağa bağlısansa, çıxar ürəyindəki kini, dedikodunu, böyük diləklərə ver ürəyinin odunu. Sevgini, istəyini torpağa ver, daşa ver. Qoşuna, sərkərdəyə, başçıya ver, başa ver. Bu millətin başında başçı da var, baş da var. Vətənə sadiq olan əsl vətəndaş da var. Kim bu xalqın önündə getməyi bacarırsa, tilsimləri sındırır, tufanları yarırsa, ən qorxulu nöqtəyi kişi kimi yedirsə, ən ağrılı yerlərə igid kimi varırsa, kişi odur, mərd odur, onun tərəfində dur. Kim topları susturur, ağlıyla, əsəriylə, kim qanı dayandırır sözünün kəsəriylə, kim xalqı dərədən yox, zirvələrdən baxırsa, yağların başında şimşək kimi çaxırsa, dünyanın hər yerinə Azərbaycan xalqının qanadını açırsa, onu görən düşmənin rəngi ruhu qaçırsa, haqlı odur, haq odur, haqqın tərəfində dur. Ey mənim müdrik xalqım, ey qəhrəman millətim, ey yeraltı xəzinəm, ey yerüstü sərvətim, daş-daşa çevriləndə çevrilib divar olur. Dağ-dağa söykənəndə zaman-zaman var olur. El-elə güvənəndə yurdu basılmaz olur. El-elə güvənəndə güllər açır, yaz olur. Güllən, torpağım mənim. Yellən, bayrağım mənim. Oxu, dodağım mənim. Alış, ocağım mənim. İstiqlal havasını, xoşbəxtlik nəğməsini, ürəkdə yanan işıq, damarda qan oxusun. Azərbaycan oxusun, bütün cahan oxusun. Azərbaycan oxusun, bütün cahan oxusun. Sənə də qalmaz, Tofiq Quliyev.